Salam, hamınızı hoş gördük. Kanalımızı izleyen bütün izleyicilərə öz təşəkkürümüzü bildiririk. Bugün mətbəximdə nar marinadı hazırlayıram. Marinaddan bilirik ki, ət yeməklərində, balıq yeməklərində və xüsusən də ən çox toyuq yeməklərində geniş istifadə edirik, bastırmalarda istifadə edirik, əti həm yumşaldır, həm də xüsusi bir dad verir. Marinadda saxladılmış, yəni bastırılmış ət rəngini dəyişir, dadlı olur. Albalıdan, göyəmdən, alçadan, hətta üzümdən də marinad hazırlamaq olur. Bugün mən nardan hazırlayıram. Narın mövsimidir, payız mövsimidir. Nardan müxtəlif kompotlar, nar şarab hazırlayırıq. Nar çox vitaminli və bol qidalı bir meyvədir. Qanı duruldur, qan artırır. Xüsusən uşaqlara nar suyu çox xeyirlidir, faydalıdır. Narı gilələyib bankalara doldururuq. Bankaların başını biraz aşağı eləmək lazımdır ki, su üçün və dəfnə yarpağı üçün yer qalsın. Yəni, suyun altında olmalıdır narlar, su üzə çıxmalıdır. Hər bankaya bir dənə dəfnə yarpağı atırıq, dənə istiot atırıq və bizə lazımdır duz, şəkər tozu, bir də sirkə, yəni uksus, 70%-li essensiya. Təzə qapaqlardan istifadə eləmək lazımdır. İşlənmiş qapaq olmaz, yəni hava keçirə bilər, marinad xarab olar. Hər bankaya bir dənə dəfnə yarpağı atırıq. Bir çay qaşığı dolu duz. Bir çay qaşığı şəkər tozu. İstiot. Hər bankaya bir çay qaşığı uksus əlavə edirik. Qaynar su ilə bankaları doldururuq. Havasını çıxarmaq lazımdır. Qapaqla möhkəm sıxıb bağlayırıq ki, hava keçirməsin. Artıq bankaların ağzını möhkəm sıxıb bağladıq və belə hazır satılan skoçlardan istifadə edib qapaqları daha da möhkəm bağlaya bilərsiniz, təhlükəsiz olsun. Skoçlar haqqında kanalımızda xüsusi bir video var, maraqlansanız baxa bilərsiniz. Bugünlük bu qədər. Sərin və qaranlıq yerdə marinadları saxlaya bilərsiniz. Videonu bəyəndinizsə like edin. Kanalı izləməyi unutmayın. Sağ olun.